Sumqayıtda enerji infrastrukturunun yenilənməsi və gücləndirilməsi istiqamətində geniş miqyaslı işlərə başlanılıb. Şəhər rəhbərliyinin tapşırığına uyğun olaraq Azərişıq Açıq Səhmdar Cəmiyyətinin Sumqayıt Regional Enerji Təchizatı və Satışı İdarəsi tərəfindən həyata keçirilən layihələr çərçivəsində şəhərin müxtəlif ərazilərində elektrik enerjisinin dayanıqlığının artırılması məqsədi ilə yeni yarımstansiyaların və transformator, eləcə də paylayıcı məntəqələrin tikintisi aparılır. Hazırda Sumqayıt şəhərinin 2-ci, 9-cu, 10-cu, 11-ci və 13-cü mikrorayonları, həmçinin 48-ci məhəllə ərazilərində ümumilikdə 13 yeni transformator və paylayıcı məntəqələrinin inşası davam etdirilir. Layihə çərçivəsində əlavə olaraq daha 7 məntəqənin tikintisi də planlaşdırılır ki, bu da ümumi enerji şəbəkəsinin əhatə dairəsini daha da genişləndirəcək. Yeni qurğuların quraşdırılması mövcud şəbəkədə yüklənmənin azaldılmasına, elektrik enerjisinin daha stabil və itkisiz ötürülməsinə şərait yaradacaq. Eyni zamanda bu addımlar qəza hallarının sayının minimuma endirilməsinə və nasazlıqların daha operativ aradan qaldırılmasına imkan verəcək. Bildirilib ki, həyata keçirilən yenidən qurma və tikinti işləri nəticəsində xüsusilə yay və qış aylarında müşahidə olunan yüksək yüklənmə dövrlərində enerji təchizatında fasilələrin qarşısı alınacaq. Abonentlərin fasiləsiz və keyfiyyətli elektrik enerjisi ilə təminatı daha etibarlı şəkildə həyata keçiriləcək. Qeyd edək ki, görülən işlər şəhərin sürətli inkişafı, yeni yaşayış massivlərinin salınması və əhali sayının artması fonunda enerji tələbatının qarşılanmasına yönəlib. Layihələrin mərhələli şəkildə icrası yaxın vaxtlarda Sumqayıtın bütün ərazilərində enerji təminatının daha dayanıqlı və təhlükəsiz olmasına töhfə verəcək. Günay Hüseynova, Şəmistan Fikrətli, Elburuz İsmailov bugün informasiya proqramı üçün.